bir ara sağ kişiliği idi. Ermənilər təxribata fasilə vermişlər, amma Daşaltı yaxınlığındakı posta erməninin qumbara atması və hərbçilərimizin yaralanması, ardıcıl baş verən hadisələr, sonra Kəlbəcərdə yerləşən mövqelərimizin atəşə tutulması və s. bunlar hamısı təxribatdır və indiki məqamda biraz belə kobud deyək, qazanda nə qaynayır sualını sizə ünvanlamaq istəyirəm, nə baş verir? Siz çox düzgün vurguladınız ki, bu hal-hazırda baş verən bu intensiv proseslər uzun müddətli sakitlik dövründən sonra təsadüf edir. Yəni, yadında bir ay, ay yarım müddətində demək olar ki, bu istiqamətdə hətta beynəlxalq müşahidəçiləri belə çox sakitliyin olduğunu vurguluyurlar. Və burada əsas məsələ ondan ibarət edir ki, Rusiyanın mediatorluğu ilə çox aktiv formada Ermənistan və Azərbaycan arasında danışıqlar prosesi baş verirdi. Və danışıqlar prosesinin nəticəsi kimi biz gözləyirdik ki, Zəngəzur koridoru ilə bağlı müəyyən bir sənəd imzalanacaqdır. Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası, demarkasiyası ilə bağlı işə başlamaqla bağlı müəyyən bir sənəd imzalanacaqdır. Və əlbəttə ki, müfəssəl sülhdan razılığı, yəni bununla bağlı ən azından ilkin mərhələsində bu sənədin müəyyən bir sənədin imzalanmasını biz gözləyirdik və proseslər də bu istiqamətdə davam etməli idi. Və erməni diplomatiyasının bir xasiyyəti var. Onlar ümumiyyətlə prosesə razılıq verirlər, amma son anda məsələni çalışırlar ki, oyun pozanlıq edib məsələdən fərqli formada istifadə etsinlər. Və düşünürəm ki, bu növbət dəfə burada baş verdi və belə hal olduqda isə artıq biz elə Rusiya prezidentinin sözcüsü Peskovun, Dmitri Peskovun bir neçə dəfə görüş olacaq, daha sonra olmayacaq, daha sonra olacaq, bax, belə bir ziddiyyətli bəyanatlar verdi. Bu məsələ ətrafında belə ziddiyyətli bəyanatlar gəldikdə bəlli oldu ki, artıq Ermənistan diplomatiyası yenidən Rusiya diplomatiyasına aldatmaq yolu seçibdir və bu istiqamətdə də fəaliyyətdədir və elan olunan 9 noyabrda, demək 10 noyabr 2020-ci il tarixində imzalanmış üç tərəfli bəyanatın bir illiyinin tarixində olan o sənəd imzalanmadı və sənəd imzalanmadığı üçün də hal-hazırda Ermənistan tərəfi çalışır ki, mümkün qədər əsas gətirsin ki, nəyə görə Ermənistan bu sənədi imzalamamalıdır. Çünki sərhəddə sakitlik yoxdur. Ermənistan-Azərbaycan sərhəddində sakitlik olmadığı üçün də Ermənistan tərəfi bu istiqamətlər arasında bir sənədi imza ata bilməz. Əhməd bəy, bəzən siyasi şərhçilərin fikirlərini oxuyuruq və bir çoxları qeyd edirlər ki, əgər Ermənistanda daxili siyasi vəziyyət stabilləşməsə, bu cür təxribatlar davam eləyəcək. Bugün xəbəri tamaşaçılarımızla bölüşdük. Siz də məlumatlısınız. Ermənistanda müdafiə nazirinin vəzifəsindən azad edilməsi və onun digər bir şəxslə əvəz olunması ilə bağlı. Görürük ki, yenə təzəlik olmuşdu, müdafiə naziri dəyişmişdi. Yenə bir dəyişiklik var. Görürük ki, hardasa qeyri-stabillik davam edir, mütəmadi hal alıb. O zaman deyə bilərik ki, bu daxili vəziyyət stabilləşməsə, düzəlməsə, bu hallar davam edəcək, yoxsa burada hansısa başqa bir fikir və mülahizə irəli sürmək olar? Mən fərqli yanaşardım məsələyə. Məsələ onun ibarətdir ki, Ermənistanda daxili siyasi durum düzəlməyib. Yəni, 2-ci Qarabağ müharibəsi və yaxud da 2020-ci ilin Qarabağ müharibəsi elə bir böhran yaradıb ki, Ermənistan həm kimliyi üçün, həm iqtisadiyyatı, həm siyasi landşaft üçün bu uzun müddət davam edəcək bir proses olacaqdır. Hal-hazırda nə baş verir? Ermənistan küçələrində olan gərginlik Ermənistan parlamentinin transformasiya olunub. Yəni, Ermənistan siyasi səhnəsində gərginlik sıradan çıxmayıb və bu sıradan da çıxmayacaq. Ermənistan gərginliyin sıradan çıxması bu fundamental səbəbləri vardır və fundamental səbəblərdən biri ondan ibarətdir ki, Ermənistan iqtisadiyyatı, siyasəti çox ciddi formada yeni nəfəslik axtarır və bu koridorun açılması da onun üçün yeni bir nəfəslik ola bilər, müəyyən iqtisadi şəraiti yaxşılaşdıra bilər və yalnız biz bundan sonra danışa bilərik ki, Ermənistanın daxilində müəyyən vəziyyət düzələ bilər. Və əlbəttə ki, yəni hal-hazırda Azərbaycanla münasibətlərdə müəyyən irəliləyiş olmalıdır ki, vəziyyət tədricən sonra nizamlansın. Yoxsa vəziyyət Ermənistanın daxilində nizamlansın, daha sonra bizim də yaxşı olsun, sözün açılmaq bu məntiq qəbul etmirəm, düşünürəm ki, əks məntiq daha düzgündür. Əhməd bəy, burada Rusiya amili də var. Mən Sarkisyanın Rusiya mətbuatına verdiyi müsahibə ilə tanış oldum. Deməli, biz bir tərəfdən danışırıq ki, Nikol Paşinyan müstəqil siyasət yeritməyə meyilli görsənir bəzi məqamlarda, amma Ermənistan prezidenti qeyd edir ki, müsahibəsində Rusiya sülh məramları
4 ildən sonraki müddətdə də daimi, hətta belə qeyd edib ki, daimi olaraq ərazilərdə qalmalıdır. Bu ikili yanaşma baş nazirlə prezident yanaşmasından söhbət gedir. Nə ilə bağlıdır və Rusiyanı niyə burada pis vəziyyətdə qoymağa çalışırlar? Axı, onun noyabr bəyanatında Rusiyanın da bir öhdəliyi var. Əlbəttə, yəni bilirsiniz, Ermənistan siyasəti heç də Ermənistanın daxilində və Ermənistanın milli maraqlarına cavab verən bir formada formalaşan siyasət deyildir. Ermənistan siyasətinin, xüsusilə xarici siyasətinin formalaşmasında kənar faktorların hədsiz artıq rolu vardır. Burada həm diaspora var, həm Rusiyadakı diaspora, ABŞ-dakı, Fransadakı və digər ölkələrdəki diasporanın rolu çox aktivdir. Və ona görə də Ermənistan daxilində ayrı-ayrı qruplar bu istiqamətdə yəni öz təmsil etdikləri o maraq qrupunun uyğun cavab verirlər və ona görə də Ermənistanın daxilində belə ziddiyyətli fikirlər səslənə bilər. O ki, qaldı Ermənistanın müstəqil olmasından bağlı fikirləri, sizi əmin edirəm ki, son aylarda ünsiyyətdə olduğum beynəlxalq araşdırmacıların böyük bir qismi Ermənistanın müstəqil siyasi, demək, xarici siyasətə malik olduğunu artıq qəbul edir. Əvvəlki illərdə Ermənistan mənim bir mif yarada bilərdi bu istiqamətdə. Hal-hazırda bu mifə inanan xarici ekspertlər və qərar qəbul edicilərin sayı getdikcə azalır. Ona görə də Ermənistan liderlərinin, baş nazirinin və prezidentin nə deməsindən asılı olmayaraq düşünürəm ki, o Ermənistanın müstəqil xarici siyasət kursu formalaşdıra bilən bir ölkə olma imici sıradan çıxa bilər. Əhməd bəy, nə məğlubiyyətləri ilə barışa bilirlər, nə də daxili siyasi, istərsə də iqtisadi vəziyyətlərini düzəldə bilirlər və onlar region üçün həm təhlükədirlər, həm də müəyyən əməkdaşlıqlar var ki, onlar reallaşa bilər, hər kəs, hər bir ölkə buna faydalana bilər, buna da icazə vermirlər. Bəs Ermənistanla kim necə danışmalıdır? Yəni, hal-hazırda ən böyük sual ondan ibarətdir ki, Bakı Yerevanlı danışırmı hal-hazırda? Yəni, məsələ ondan ibarətdir. Biz Bakının daha çox Yerevana aid olan məsələləri belə Moskva ilə müzakirə etdiyini görürük. Çünki real qərar qəbul edici Ermənistan adından real proseslərə təsir etmək imkanı daha çox Moskva adındadır. Və hətta belə bir məqam vardır ki, hal-hazırda beynəlxalq tədqiqatçılarla müsiyyət zamanı ən çox meydana çıxan sual ondan ibarətdir ki, Ermənistan-Türkiyə münasibətlərinin normallaşmasında Moskvanın rolu nədən ibarətdir? Yəni, Moskvanın proseslərə təsir imkanı vardır və əksər tədqiqatçılar da razılaşırlar ki, hətta Türkiyə ilə münasibətlərin normallaşmasında belə Ermənistan özü müstəqil qərar qəbul etmək gücündə deyildir. Ona görə də bax, bu kontekstdə sol meydana çıxır ki, Azərbaycan Yerevanla danışmalıdırmı? Hansı məsələlər danışmalıdır, nə cür danışmalıdır? Və biz reallıqda, real siyasətdən ibarətdir ki, bir çox məsələlərin həllində Bakı-Moskva münasibətləri daha aktivdir, nəinki Bakı-Yerevan münasibətləri. Hətta yadınızdadırsa, bir müddət əvvəl Azərbaycan hava sərhədləri, demək, Azərbaycan təyyarələri üçün bir sıra hava sərhədləri bağlanmışdı, amma Ermənistan hava sərhədi dərhal açıldı. Hamıya aydın idi ki, bu Moskva Bakı münasibətlərinin nəticəsidir. Yəni, hal-hazırda biz bu cür inkişaf etmiş münasibətlər sistemi görürük bu istiqamətdə. Ona görə də yəni, bu sual olduğu kimi qalır ki, Ermənistanla kim danışmalıdır və hal-hazırda meydana çıxan formula ondan ibarətdir ki, Bakının özünün danışa biləcəyi ünvan vardır. Amma əlbəttə ki, bu kontekstdə biz inam yaratma tədbirləri üçün Ermənistanda olan sosial aktorlarla, sosial agentlərlə danışmalıyıq və Ermənistanın daxilində o müəyyən İnam yaratma tədbirləri, yəni Ermənistan hökuməti qərar qəbul ediciləri ayrı, amma əhali ayrı. Onlarla inam yaratma tədbirlərini aktiv irəlilətmək düşürəm ki, indiki şəraitdə Azərbaycan üçün çox vacibdir.